Tovuz rayonunda itkin düşen ve daha sonra yandırılmış meydit tapılan 10 yaşlı Nermin Quliyevanı qətlə yetirməkdə şübhəli bilinən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun mətbuat xidmətlərinin birgə məlumatında deyilir. Məlumatda deyilir ki, Tovuz rayonunun Dondar Quşçu kənd sakini 10 yaşlı Nermin Quliyevanın qəsdən öldürülməsi faktı ilə Bağlı Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq əməkdaşlarından ibarət İstintaq Əməliyyat Qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimoğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çox sayılı şahidlər dindirilib. Məhkəmə tibbi, məhkəmə bioloji, məhkəmə kimyəvi ekspertizalar təyin edilib və birgə zəruri istintaq hərəkətləri aparılıb. İstintaq əməliyyat qrupu tərəfindən İlkin Süleymanovun yaşadığı evin həyətinə giriş qapısının və həyətə döşənmiş süni daş örtüyün üzərindən Nərmin Quliyevanın saxlandığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qana bənzər ləkələr eləcə də iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülüb. İlkin Süleymanov subaydır ailə təhsili var və o 3 dildə Azərbaycan, Rus və İngilis dillərində bilir. Rusiyada oxuyub işləyib, amma son illərdə valideynləri ilə yaşayıb. Süleymanovların evi Nərminin atası Şərif Quliyevə aid olan sahədən 500 metr məsafədə yerləşir. Məlumata görə bütün bu müddət ərzində İlkin 10 yaşlı Nərmini kətdəki ailəsinə məxsus böyük bir evdə gizlədib, amma orada heç kim yaşamırmış. Faktla bağlı istintaq davam edir. Beşinci çağırış Milli Məclisin deputatı Azərbaycan Sosial Rifah Partiyasının sədri Xan Hüseyin Kazımlı sosial şəbəkələrdə onun adından yayılan məktub barədə açıqlama verib. Millət vəkili bildirib ki, nə özü, nə də partiyası Prezident İlham Əliyevin adına müraciət ünvanlamayıb. O deyib ki, yayılan müraciət saxtadır, kimlərsə tərəfindən məqsədli şəkildə dövriyə buraxılıb. Həmin müraciətin şəklində nə onun imzası, nə də möhrü var. Xatırladaq ki, bir neçə gün Sosial şəbəkələrdə Xan Hüseyin Kazımovun adından Prezident İlham Əliyevə müraciət məktubu yayılıb. Həmin müraciət məktubunun bir səhsini sizə olduğu kimi təqdim edirik. Cənab Prezident, siz icazə versəniz də mən hər hansı bölgədən Milli Məclisin üzvü seçilməyimə razı deyiləm. Əvəzində isə Azərbaycan Sosial Rifah Partiyası sədrinin birinci müavini 1992-ci ildən İqtisad elmləri üzrə fəlsəfə doktoru Azərbaycanda sahibkarlığın inkişaf etdirilməsi istiqamətində doktorluq işi hazır olan və öz bilik və bacarığı ilə Azərbaycan Dövlət İqtisad Universitetinin tənzimlənmə kafedrasının əməkdaşı böyük siyasətin Davamı, faciələrimiz unutulmayacaq adlı əsərlərin müəlliflərindən biri olan Kazımova əsli Xan Hüseyin qızının namizədliyini verərdim. Dünya Bankının Direktorlar Şurasının bu il martın 19-unda keçiriləcəyi güman edilən iclasının gündəliyinə Azərbaycanda məşğulluğa dəstək layihəsinin təsdiqlənməsi məsələsi də salınıb. Həmin layihə üçün Beynəlxalq Yenidən Qurma və İnkişaf Bankının şərtləri əsasında 100 milyon dollar kredit ayırmaq nəzərdə tutulur. İlkin mərhələdə 27 inzibati rayonda həyata keçiriləcək layihə 2021-ci ildən ölkənin başqa ərazilərində əhatə edəcək. Layihənin icra olunacağı rayonlar əhalinin sayı və qeydiyyatından keçən işsizlərin özünə məşğulluq proqramında iştirak etmək üçün müraciət edənlərin xüsusi çəkisinə görə seçilir. Layihə çərçivəsində heyvandarlıqla əlaqədar olmayan, yalnız hökumətin maliyyəsi ilə həyata keçirilən özünə məşğulluq proqramı çərçivəsində görülən işlər dəstəklənəcək. Özünə məşğulluq proqramının əhatəsini və səmərəsini artırmaq, məşğulluq proqramları və xidmətlərinin fəaliyyətini gücləndirmək, layihənin idarəçiliyi, monitoringi və qiymətləndirilməsi kimi
3 ünsürdən ibarət olan layihə dövründə daha gəlirli iş qura bilən 22 min iştirakçını dəstəkləmək nəzərdə tutulur. Sahibkarlıq fəaliyyətini genişləndirmək niyyətində olan SEP iştirakçıları üçün 3500 manat məbləğində grant ayırmağı da nəzərdə tutub. Bugün yanvarın 10 saat 18:00-da Milli Məclisə növbədən kənar seçkilərlə əlaqədar namizədin qeydə alınması üçün zəruri olan seçki sənədlərinin dairə seçki komissiyasına təqdim edilməsi müddəti başa çatıb. Seçki Məcəlləsinin 58.1, 94.3 və 1-ci maddələrinə əsasən namizəd və ya onun səlahiyyətli nümayəndəsi siyasi partiyanın, siyasi partiyalar blokunun səlahiyyətli nümayəndəsi səs vermə gününə ən çoxu 50 və ya azı 30 gün qalmış, saat 18:00-dək namizədin qeydə alınması üçün zəruri olan seçki sənədlərini Dövlət Seçki Komissiyasına təqdim etməlidir. Yəni, bu ilin fevralın 9-una təyin edilmiş Milli Məclisə növbədən kənar seçkilərlə əlaqədar bu müddət 2019-cu il dekabrın 21-dən 2020-ci il yanvarın 10-u saat 18:00-dək olan dövrü əhatə edib. Xəbər verdiyimiz kimi, Pentagonun rəsmi nümayəndəsi ABŞ kəşfiyyatının yüksək rütbəli nümayəndəsi həmçinin İraqın xüsusi xidmət orqanlarının əməkdaşı, Ukraynanın Beynəlxalq Hava Yolları aviaşirkətinə məxsus Boeing 737 sərnişin təyyarəsinin Tehranda qəzaya uğramasına səbəb İranın Zenit raket kompleksindən atılan raketin olduğunu bildirib. Ukrayna prezidenti Vladimir Zelenski bununla bağlı açıqlama verib. O deyib ki, təyyarənin raketlə vurulması istisna edilmir, ancaq bunlar fərziyyədir, məlumat hələ ki təsdiqlənməyib. Ukrayna lideri ABŞ, Kanada və İngiltərə hökumətlərini qəzaya dair dəlilləri təqdim etməyə çağırıb. Xatırladaq ki, New York Times qəzeti göyərtəsində 176 nəfərin olduğu təyyarənin raketlə vurulmasını görüntülərini yayıb. İran əsilli politoloq Əviqdor Eksen Qasım Süleymaninin öldürülməsinə görə ABŞ ordusunun erməni əsilli generalı Cefri Xaricyana təşəkkür edib. Bu barədə məlumatı Ermənistan kütləvi informasiya vasitələri yayıb. Məlumatda deyilir ki, Əviqdor Eksen təşəkkür etdiyi general Cefri Xaricyan 2019-cu ilin may ayından etibarən NATO-nun Birləşmiş Hava Qüvvələrinin komandanı təyin olunub. Bu təyinata qədər erməni əsilli generalı ABŞ Hava Qüvvələrinin Avropa və Afrikadakı komandirinin müavini vəzifəsini icra edib. Bu təyinata qədər erməni əsilli general ABŞ Hərbi Qüvvələrinin Avropa və Afrikadakı komandirinin müavini vəzifəsini icra edib. ABŞ-ın yaxın şərqdə həyata keçirdiyi hava əməliyyatlarının komandiri olub, yaxın şərqdə icra olunan fövqəladə planların hazırlanmasına başçılıq edib. Bugünə kimi ABŞ ordusunda xidmət edən erməni əsilli şəxslər arasında ən yüksək rütbəni məhz Cefri Xaricyan daşıyır. Cefri Xaricyan 1962-ci ildə ABŞ-da anadan olub. Beynəlxalq Bankın keçmiş rəhbəri Cahangir Hacıyev ona verilmiş 16 il 6 aylıq həbs cəzasının azaldılmasını istəyir. Sabiq bankir bundan ötürü məhkəməyə üz tutub. O, ərizəsində göstərib ki, 2017-ci ilin oktyabrında Cinayət Məcəlləsinə dəyişikliklər itham olunduğu 179-cu maddəyə aiddir və dəyişikliklikdən sonra həmin maddədə nəzərdə tutulan cəzalar azaldılıb. Cahangir Hacıyevin 15 il həbsə məhkum edilməsinə dair birinci hökm 2017-ci ilin oktyabrın 15-də çıxarılıb. Qanuna əsasən dəyişikliklər şəxsin durumunu yüngülləşdirərsə, bu halda geriyə qüvvəsi var. Yəni, dəyişiklikdən öncə çıxarılmış hökmlər də yeni tələblərə uyğunlaşdırılmalıdır. Əvvəlki cəzası da nəzərə alınmaqla ona 16 il 6 ay həbs kəsilib. O, həmin hökmdən apellyasiya şikayəti verib. Şikayətə hazırda Bakı apellyasiya
apellyasiya məhkəməsində baxılar. Keçmiş bankirin vəkilləri yanvarın 9-da məhkəməyə vəsadət verib ki, Cahangir Hacıyevin hökmünün dəyişikliklərə uyğunlaşdırılması məsələsinə baxılsın və qərar çıxarılana dək apellyasiya məhkəməsi dayandırılsın.